Xırdalandı fərdi yaşayış evində partlayış baş verib. Fövqəladə Hallar Nazirliyindən Baku TV-yə verilən məlumata görə hadisə rayonun Xırdalan şəhəri 27-ci məhəlləsində yerləşən fərdi yaşayış evində qeydə alınıb. Əməliyyat şəraiti qiymətləndirilərkən məlum olub ki, uçqun iki mərtəbəli fərdi yaşayış evində baş verib. Partlayışın təsirindən yaxınlıqdakı evlərə zərər dəyib. Belə ki, evlərin pəncərələrinin şüşələri qırılıb. Partlayışdan sonra yanğın baş verib. Yanğının nədən baş verdiyi hələ ki məlum deyil. Bir qadın və bir uşaq dağıntılar altından çıxarılıb. Dağıntılar altında hələ də insanların olduğu ehtimal edilir. Bu istiqamətdə xilas edicilər tədbirlərini davam etdirir. İlkin Həsənli, Baku TV. Bilmem var mı?